Rəmizdə ki, davaya fəyə getdi-gedi sübədir, bir də tırnaqlıq açıq. Uşaqdır ki, hemen əlməyəm odur, fotonudur, əlməyəm odur. Bizdə bu onların yerinə getməyə, şeydə beş parmaqlı avtobusda yerlərini dəyişdi. Bir yığdı bizi bu onları. Məmunluq edənlərim, Musayla getmişsiniz. Musay kimi məmunluq edən ikinci bir adam yoxdur. Amma bu səviyyəni edilmək. Musa Samuradını yansınır, ölərsən gülməkdən. Musa Toliki yansınır, ölərsən gülməkdən. Amma bu yansınmaq deyil, bundakı sıfır var. Tamam, mələkdən elə tadır səbəd eləsin. Sənə sən 2 dəqiqə, sənə sən 5 dəqiqə sonra çatır sənə. Qədəfə açıcaq. Tamam, biləndik, geçən dəqiqə.